Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Baş Milmuğan kollektorunun istismar idarəsi 1994-cü ildə yaradılıb. İdarənin yaradılmasında əsas məqsəd Milmuğan və Muğan Salyan düzlərinin suvarılan torpaqlarından sızan qrunt, sel və məişət sularını Baş Milmuğan kollektoru, Muğan Salyan su ötürücü kollektoru, Cənub 1 kollektoru, Şimal su ötürücü kollektoru, Qaraqaşlı magistral kollektoru vasitəsilə maneəsiz heç bir enerji sərf etmədən öz axını ilə Xəzər dənizinə axıtmaqla hazırda Baş Milmuğan kollektorunun uzunluğu 139 kilometr, Qol Baş Milmuğan kollektoru 16 kilometr, Mirzə Əkbər Sabir adına kollektor 37,7 kilometr, Sağ Sahil kollektoru 8,1 kilometr, Muğan Salyan su ötürücü kollektoru 100,9 kilometr və digər kollektorlar istismar olunur. Ümumilikdə 476 kilometr magistral və təsərrüfatlar arası kollektor, onların üzərində 52 ədəd hidrotexniki qurğu, 3 ədəd su ölçüm məntəqəsi, 71 ədəd körpü istismar olunur. Baş Milmuğan kollektoru vasitəsilə cari ilin 6 ay ərzində 1 milyard 240 milyon 140 min kubmetr su Xəzər dənizi istiqamətində axıdılmışdır. O cümlədən idarənin balansında olan OD, OD1, OD2 nasos stansiyaları vasitəsilə 300 milyon kubmetr su Baş Milmuğan kollektoruna ötürülmüş. Bundan əlavə sızma və qrunt suları heç bir enerji sərf etmədən Xəzər dənizinə ötürülməsi təmin olunmuşdur. Baş Milmuğan kollektoru boyunca 139 kilometrlik istismar yolu, 1515 kilometr təsərrüfatlar arası və təsərrüfatlar daxili kollektor drenaj şəbəkəsi və üzərində 982 ədəd borlu su buraxıcı istismar edilir. Bundan Salyan rayonu ərazisində 48,64 kilometr, Neftçala rayonu ərazisində 46,659 kilometr, Sabirabad rayonu ərazisində 15,41 kilometrdir. Ümumiyyətlə idarə tərəfindən son vaxtlar görülən meliorativ tədbirlər nəticəsində torpaqların şoranlaşmasının qarşısı alınır, münbitliyi artırılır. 2026-cı ilin 6 ay ərzində Salyan və Neftçala rayonları arasında 12 hidrotexniki qurğunun təmiri həyata keçirilmişdir. Bundan 11 ədədi Neftçala rayonları ərazisində, onların içərisində Tamsadan çıxmış Aslanlı kəndi ərazisində olan körpünün təmiri həyata keçirilmişdir və bir ədəd su buraxıcı hidrotexniki qurğu Salyan rayonları ərazisində təmir edilib istifadəyə verilmişdir. Ümumilikdə su ötürücüləri, körpülərin saz vəziyyətdə saxlanması üçün idarə tərəfindən əməli tədbirlər görülür. Qeyd edək ki, Baş Milmuğan kollektoru Salyan, Neftçala, Sabirabad, Saatlı rayon ərazisindən keçməklə 259 min hektar sahədən sızan suyun Xəzər dənizi istiqamətində axıdılmasına xidmət edir.